Alo. İlgis haqqında, milli qəhrəman İlgis Kərimov haqqında ki, film çəkilir. Onun çəkilişinə gedirəm. Hə. Sağ ol. Salam, komandir. Necəsiz? Sizi qürurla yad eləyirəm. Bugün mənim ruhum kəndimizdə fəxrlə anılırsa, burada sizin də payınız var. Siz mənə kişilik məktəbi öyrətdiniz. Siz mənə dağ kimi vüqarlı olmağı öyrətdiniz. Görə bilməsəm də, sizi təsəvvür eləyirəm ki, bir xeyli qocalmısınız. Amma əminəm ki, bu qocalığınız sizə başqa bir məğrurluq bəxş eləyib. Salamat qalın. ...1991-ci ildə mənfur ermənilər Dağlıq Qarabağ iddiası qaldıran vaxtı özünü müdafiə könüllü batalyonları yaranırdı. Həmin batalyonun bir də Bərdə batalyonuydu ki, biz rəhmətlik Elçin Əliyevlə birgə ikimiz pionir lagerdə bunu yaratdıq. O vaxtı çoxlu könüllülər gəlirdi ki, həmin batalyona üzv yazıla. Onların içində bir də İlgiz Kərimov idi. İlgiz hərbi hissədən Rus ordusunda xidmət eləyib. Gəldiyi təxminən mən dərdə bir 4-5 gün olardı. Həmin formada da, Rus ordusunda giydiyi formada hərbisiyə gəlmişdi. O, elə belə həmin o Rus ordusunda nətər nizamlı bir əsker kimi həmin xidmətində orada davam edirdi. Bütün təlimlərdə bir nümunəvi əsker kimi həmiş özünü göstərirdi. Mahirə müəllimə, bir biləsiz sizlə söhbət eləməyi necə arzulayıram. Bilirəm, sizin də mənə deyəcəyiniz çox söz var. Yəqin ki, məktəbimizə mənim adımı vermələri münasibəti ilə təbrik də edərsiz, kövrələrsiz. Sizin kimi dəyərli müəlliməyə hər an ehtiyacımız var. İlgiz Kərimova yuxarı siniflərdə dərs demişəm. Onun həm sinif rəhbəri olmuşam, həm də Azərbaycan dili və ədəbiyyat dərsindən, fənnindən ona dərs demişəm. Müəllimin, bütün şagirdlər müəllimin xatirində qalır. Amma elə şagirdlər var ki, onlar ömür boyu müəllimlərin xatirindən silinmir. İlgiz də belə şagirdlərdəndir. Mən ona dərs deyəndə mən bilmirdim ki, o milli qəhrəman olacaq. O, bu cür vətənpərvər olacaq. Elə ona dərs dediyim müddətdə, yəni onun kiçik vaxtlarında mən hiss eləyirdim ki, bu uşaqda nəsə bir qeyri-adilik var. Həqiqətən də o qeyri-adilik axırda özünü göstərdi. Evimizə girməyə ürək eləmirəm. Boylanım görün pəncərədən kimi görürəm. Anam, əziz anam, pəncərədən boylanırsan. Məni gözləyirsən, bilirəm. Ürəyini sıxma. Sən biraz şəkillərimə bax, o günlərimizi yad elə.
yaman dağavəzkarıdır. At minərdi. Para at duran deyildi. Gedirdi elə yerlərə atlara minirdi ki, heç birdən iki ata minməmişdi. Gördün, başarırdı. Nəyəsə, yaşlamam 10 illik qutardı. Düzü lazımdı. Atası ölmüşdü, Allah ölənizə rəhmət eləsin. Oxuda bilmədim. Getdi əskəriyə. Əskəriyədən oradan tərifnama gəldi. Deməli, tərifləyir. Valla tərifləyirdi. İki dəfə oradan tərifnama gəldi. Çox yaxşı oğul sağlamışsınız. Belə yaxşı hərəkət edir, belli edir, nəyəsə. Əskərdiyə üçün yazırdı ki, deyir ermənilər yaman eləyir, nağar. Gələn kimi getdi, yazırdı ora. Axırıncı dəfə Elgizi mən 1992-ci il mart ayında gördüm. O, hərbidən təzəcə gəlmişdi. Hərbi xidmətini yarımçıq olaraq başa vurub geri qayıtmışdı. Qarabağ hadisələrini işitib gəlmişdi. Mart ayının 3-də mən onunla görüşdüm və yenə dedim ki, sən yenə bekar gəzirsən, başın saldı aşağı, qıpqırmızı qızardı. Müəllim, yox, müəllim, hərbiyə yazılmışam. Xəbər verdilər ki, hərbi hissəni oradan götürün, Ağdamı köməyə gəlməlisiniz. Demək, buradan hərbi hissəni çıxartdıq, biz getdik Ağdamda peşə məktəbi deyilən bir məktəb vardı, orada yerləşdik. Həmin vaxtı, haradasa bu mart ayıydı, mart ayının əvvəlləri. Rəhmətlik Elgiz Kərim buradan Səfər Behbudovda həmin vaxtı orada bizim yanımızda olan vaxtları gətdilər, iki dənə BMP verdilər. Orada sual verdilər, uşaqları yığdılar bizim uşaqlardan, gəskərlərdən, kim onda bu xidmət eləyibsə, həmin uşaqlardan burada əlavə təlimçi göndərmişlər ki, bunları heç olmasa orada onun iş prinsipi öyrətsin ki, bu silahdan istifadə, texnikadan istifadə edə bilsinlər. O vaxt sual verəndə bunlar ikisi çıxdı qabağa ki, biz Rus ordusunda tankist olmuşuq, sürmüşük, yəni azdan çoxdan biz onu bilirik. Bir həftə ərzində o texnika nə tər yiyələndisə, onlar o ikisi. Onu sürməyi, atış qaydaların. Demək, həmin vaxt haradasa martın 10-u belə olardı, ya 9-u olardı. Xəbər gəldi ki, orada Fərrux deyilən bir yüksəkli dağ vardı. Fərrux tərəfdə bir, haradasa bir batalyon mühasirəyə düşüb. Ana, sənin yanına gəlmək istəyirdim. Kəndim üçün də yaman darıxmışdım. Daş çınqılı ayağıma bata-bata böyüdüyüm küçüyə ayaq bastım. Elə bilirəm, heç nə dəyişməyib. Hər şey mənim qoyduğum kimidir. Bircə darvazanın rəngini dəyişmişsiniz. Yerləncək nə yaxşı yerində qalıb. Boş da olsa yerləndiyini görüb, çox sevindim. Həmin vaxtı burada göstəriş verdilər, bunlar çıxdı qabağa. BMP piyada döyüş maşında ikisi onlar bilirdi ki, bu birbaşa ölümə getməkdir. Ona görə ki, tam silahlanmış bir
taborun üstünə bir dənə BMP ilə iki nəfər, bir atıcı, bir özü, bir sürücü. Demək, heç bir şey fikirləşmədən bunlar həmin BMP oturub, onların başını fikrin yayındırmaq üçün ki, bunlar fikri yayınsın ki, bu əskərinə hücum olubdur. Birbaşa əskərin tərəfə hərəkət elədilər. Sonradan biz eşitdik ki, onlar at-ata düz əskərin demək, ortasına kimi gedib çıxıblar. Həmin vaxtı bu piyada döyüş maşının vurublar, bunların ikisi də sağ götürmüşdülər. Yəni, aldığımız məlumat belə olmuşdur. Rəhmətlik Səfiyarı o vaxtı biz meydan alanda onun əllərini məftirlə belə bağlayıb eşmişdilər. Haradasa aşağı hissəsinə qədər yandırıb, qalan hissəsini saxlamışdılar. Bu Elgizin də başının tapançayı atmışdılar. Onu dəyişən vaxtı o vaxtı oradan öyrənmişlər ki, nə qədər eləyir, bunlardan heç bir sirr alınmamışlar ki, yəni Ağdamda nə qədər, neçə batalyon var, nə qədər texnikanız var, ondan heç bir şey ala bilmədiklərinə görə. Heylə əzab verib, onları öldürmüşdülər. Xəbər deyərlər ki, bax, Masarədə qalanma ki, ürəkli də gəlsin. Biz Səfiyyara doğranan qılışsızdır, bununla dostudurlar. Onunla birlikdə əksi də çıxarlar ki, biz gedirik. Orada da yaxşı günlər göstərər, 18 nəfər, 17 nəfər Masarədən qutararlar. Bunu Səfiyyarın tank yaralanar, diri-diri apararlar. Amma bunu sadı zalimlər vurar. Bunu meydan 2 gün sonra gətirər. Onu da 9 gün ondan sonra donikən gətirər. Mən eləcə də deyirdi ki, heç mən pis deyirəm, səki vətən yaşası. Nə deyirəm qadınlarım, siz sağ olun. Qardaşlarım bana xəbər gətirdi ki, xəbərim varmı, sənin şagirdin şəhid olub. Xocalı faciəsində, Şuşa faciəsində mən çox cavanlarımızı itirmişəm. Amma Elgizi itirmək mənim üçün daha dəhşətli oldu. Evdə televizora baxırdım. Milli qəhrəmanların adını söyləyəndə, Elgizin adını eşidəndə özümdən asılı olmayaraq ayağa durdum.